Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'ın Qarabağ bölgesinde keçirilen lokal karakterli anti-terror tedbirleri çerçevesinde Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinə məxsus növbəti uzun müddətli atəş nöqtələri və hərbi təyinatlı obyektlər bölmələrimizin dəqiq atəş zərbələri ilə məhv edilib. Big Az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayılıb.